Çoxlu dostlar tapdım. Müəllimənin zəhməti əvəz olunmazdır. Mən valideynlərimə və müəllimlərimə borcluyam. Elimi sizlərin dərindən öyrənməyə çalışırıq. Əlifba elimin açarıdır. Kitablardan bir çox elmlərin sirlərini öyrənirik. Mən vətənimi çox sevirəm. Biz gələcəyin qorucularıyıq. Heydər Əliyev bizim yolumuza düşən işıqdır. Biz gələcəyin əsgərləriyik. Biz vəziyyətimizi dəstəkləyirik. Şəhidlərimiz umud olmuş. Şəhidlərimizin qarşısında baş əyirik. Qarabağımızı azad edəcəyik. Yaşasın Azərbaycanımız. İdman sağlamlıqdır. İdman sağlamlıqdır.
çok hoşlayıram. Biz elbaş hediye sevinçle hazırlaşırız. Çok sağ olun efendim. Elif bayramınızı tebrik ediyorum. Size uğurlar arzuluyorum. Güzel maliyetler arzuluyorum. Arzu ediyorum ki orta mektedir. 11. sınıfı alabı mektedir başa vurur. Ali mektedirde baktırmasınız. Benim evazımda tüm uşaklarınızı tebrik ediyorsunuz. Yaşı kızım. Bir daha tebrik ediyorum. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Sağ olun. Sağ olun. Bu şirketi yarattığı için mektebimizin müdürlüğüne öz teşekkürümüzü bildiriyorum. Ben de öz adımdan sizi tebrik ediyorum, uğurlar arzuluyorum. Bol bol size şanslar olsun hayatta. Çok sağ olun. Çok sağ olun. Ben müəllimimi çok seviyorum ve ona minnettarım. Çok sağ ol kızım. Ben de seni çok seviyorum. Çünkü sen de benim əlaçı sevgili şagirdlerimden birisin. Baharın timsalında ben bugün bütün şagirdlerimi Əlifba Bayramı münasibetiyle təbrik edirəm. Onlara uzun ömür, can sağlığı, təhsillərində uğurlar arzuluyorum. Arzum budur ki, ben sizinle fəxr edim. Siz her biriniz Azərbaycan için gerekli şəxsiyyət olasınız. Çok sağ olun benim balalarım.
Yıllar ötüp geçir, uşaklık gedir.